Kulfi. Gayıttın kızım. Pulu getirim sen. Bayankar baba, bu da pullar. İndi atamı hılas eleme için derman vereceksiniz, he? Elbette. Sana sancıvani bitkisini vereceğim. Götür kızım. Bunu atana ver. O yakşı olacak. Çok sağ olun Bayankar baba. Eğer bu dermanı atama vermeseydiniz atam, ben tek kalacaktım. Sizse beni hılas ediniz. Atam bu dermanı içip sağalacak. O artık ümidini yitirmişti. Ama sizin sayenizde her şey yakşı olacak. Atamla ben hemşe bir yerde olacağım. Siz ne inirsiniz? Narahat olma siz oğlum. Ben mütlak bir çıkış yolu tapacağım. Burada kalmağına imkan vermeyeceğim. Buralardan uzağa gideceğim. Alo. Alo, salam hanım. Danışan Nayantara Qacardı. Bəli. Siz kimsiz? Mən Happy Golaki Bumper Loteriyasının nümayəndəsiyəm. Böyük sevinclə xəbər verirəm ki, siz bu ilki Mega Loteriyanın qalibisiz. Nə? Mən heç bir loteriyada iştirak eləməmişəm. Xanım, siz bu il nömrənizi və özünüz haqqında məlumatı ticarət mərkəzinə vermişsiniz. Ola bilər. Mən ticarət mərkəzində bir anket doldurmuşdum. Ama dəqiq yadımda deyil. Bəxtiniz gətirdi. Bizim ticaret mərkəziyle əlaqəmiz var. Biz lotereya təşkil edib onlardan məlumatları alırıq. Siz bu lotereyada əsas mükafatı qazanmışsınız. Əsas mükafatı? Bəli, mən ismarı çaldım. Mənim bank hesabıma 1 milyon rupi köçürülüb. Lotereyamız adından sizi ürəkdən təbrik edirəm xanım. Sizə uğurlar. Tanrı'ya şükür. Tanrı'ya şükür. İndi biz bu pulla artık Amerika'ya gidebiliriz. İndi ben Fatih'in təhsilinin ve sağlamlığının qeydine kalabilirim. Pulu o kadına vermeyin yegane yolu bu idi. Eğer ona birbaşa pul təklif eləsəydi, imtina eləyirdi. Dostum, çok yaxşı iş gördün. Buna göre xeyli savab kazandın. Bu benim için her şeyden üstündü. Artık ümidimi yitirmişim. Bu saxta dermandı kızım. O senin atana kömək eləməyəcək. Bütün bunlar, dermanlarım ve ben hamısı saxtadır. Sənə yalan dedim. Mən atanı sağalda bilmərəm. Axı, niye? Ben size inanmıştım, Bayankar baba. Beni məyus elədiniz. İndi atamı necə sağaldacağım? Ben onun dermanını hardan tapacağım? Deyin görə atamın xəstəliyinin müalicəsi var. Mən fırıldaqçıyam. Saxta dermanlar satıram. Amma kızım, bu demək deyil ki, bitkilərlə müalicə... Bu üsul yalandı.
Atanın xəstəliyinin müalicəsi var. O hardadır, bayan Qarbaba? Deyin mənə. Harda olsa atamın xəstəliyinin dərmanını tapa bilərəm. Atanı Çandınora apar, qızım. Orada hər dərdin dərmanını tapacaqsan. Ayurveda dərmanları xəstəlikləri sağaldır. Orada sən atanın xəstəliyinin dərmanını tapacaqsan. Buna əmin ol, qızım. Çandınor. Hər şeyə görə çox sağ olun, bayan Qarbaba. Hər şey yaxşı olacaq. Atama Çandınor haqqında deyəcəm. Atam tezliklə sağalacaq. Biz elə indi Çandınora gedəcəyik. Cihandar oğlum, Tanrı səni qorusun, Tanrı səni qorusun. Oğlum, elə bilirdim bu yataqxananı heç vaxt təmir eləməyəcəklər. Mən heç vaxt bunu eləyə bilməzdim. Amma Tanrı səni xoşbəxt eləsin oğlum, Tanrı səni qorusun. Bugün sənin sayəndə Kelaram Çikivala yataqxanası təmir olunacaq. Çox sağ ol bala, Tanrı səni qorusun oğlum, Tanrı səni qorusun. Tanrı səni balalarını qorusun. Bir yaxşı xəbərim də var. Qulaq asın. İndi sobada yemək bişirəndə heç kim öskürməyəcək. Bir də kirasına görə növbədə dayanmayacaqsınız. Çünki hamının evində qazı gələcək. Raçı, qulaq as. İndi sən rikşanı icarəyə verməlisən. Artıq sənin yeni maşının var. Taksi işinə başlaya bilərsən. Nə deyirsən? Çox sağ ol, Cihandar qardaş. Mən heç bilmirdim ki, təhsil haqqımı ödəyə biləcəm, yoxsa yox. Cihandar qardaş, bütün ifaçılar, yeni gitaralar, barabanlar və başqa musiqi alətləri alıblar. Sən dediyin menecerlə danışdıq. O dedi ki, biz bir neçə şovda iştirak eləyəcəyik. Uşaqlar dedilər ki, sənə təşəkkür edeyim, Cihandar qardaş. Çox sağ ol. Siz sağ olun. Ey! Bugün ağlamaq lazım deyil. Yox. Siz hamınız bugün rəqs eləməlisiniz. Hə, rəqs eləyin. Golfi, bilirsən, atam bizim təhsil haqqımızı ödəyib. İndi biz məktəbi bitirib uğurlu adam olana kimi təhsil haqqı ödəməyəcəyik. Gedək. Sizin üçün də əla bir sürpriz hazırlamışam. Gedək, sizin üçün də əla bir sürpriz hazırlamışam. Dunde har ek saans mein डुबकियों के बाद में हर भंवर के पास किनारे बह रहे जो साथ में जो हमारे खास थे कर गए अपनी बात किनारे गरमा जी सारे साथ में गैर हो भी जाए तो खुद ही तो पतवार बन पार होंगे हम जो छोटी सी हर एक नहर सागर बन भी जाए कोई दिन का लेके हार
Bağlıdır her nefesim senin adınla. Sende təsəlli tapıram, keçəndə sınaqlardan. Həmişə yanımda olan o insan, mənim üçün o çox dəyərlidir. Nəhayət əmin oldum buna. Əgər yenə çətinə düşsən, çətinliyə qalib gələ bilməsən, bil ki, daim yanındayam. Kömək edərəm sənə hər an. Qarşımızı kəssə kiçik çay ya da okean. Üzüb keçərik onu, hələ bir dayan. Çatarıq sahilə böyük ümidlə. Xoşbəxtlik daim olar bizimlə. Biz inanılmaz plan qurduq. Alınması üçün səylə çalışdıq. Daha qorxmuruq heç bir çətinlikdən. Həyatın sahillərinə üzəcəyik birlikdə. Həyatın sahilləri. Həyatın sahilləri. Vau, ata! Bugün evimiz nə gözəl görsənir. İndi evimiz əvvəlkindən daha gözəldi. Evimiz üçün darıxmışdım. Yavaş olun. Baxın, burada kim var? Johnny! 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 Senin üçün darıxmışdım. Mən də. Mən gedim, bir şeyə baxım, indi gəlirəm. Yaxşı? Johnny, Johnny, gedək! Johnny, gel! Ata, mən Çantnora getməliyəm. Çantnora? Həmişə istəmişəm ki, səndən Çantnora səyahət eləyim. Bu mümkündür? Əgər bunu arzulamışsansa, yerinə yetirəcəm. Amma əvvəl bir yerə getməliyik, vacib işim var. Cimi qadzarı incitmişdim, amma bugün hər şeyi düzəltdim, qızım. Ondan aldığım pulları qaytardım. Çəkdiyi ziyana görə, yandırdığım binaya görə hər şeyin pulunu ödədim. Oğlu Fatih isə tezliklə Amerikaya gedəcək. Orada öz təhsilini davam etdirəcək. Onun üçün də bunu elədim. Hər şeyi düzələdim. Ata, indi hər şey yaxşı olacaq. İndi də, gələcəkdə də yaxşı olacaq. Mən sənə bir şey demək istəyirəm. Öyrənmişəm ki... Kulfi, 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 gəl mənlə gedək, tez ol. Gəl, gəl, gəl. Əşyalarını tez mənim otağıma gətir. İndi biz başqa-başqa otaqlarda qalmayacaq. Yataqxanada otağımız bir olduğu kimi, burada da bir olacaq, Kulfi. Bilirsən, nə fikirləşmişəm, bu divarların hamısını boyayarıq. Sonra böyük bir pəncərə də qoyarıq ki, sən oradan səmaya, ulduzlara, anana baxacaq. Albayra,
Axı biz yataqxanada qalanda sən öz otağın üçün darıxırdın. Axı əvvəllər otağında tək qalırdın. Hə, otağım üçün darıxırdım. Amma düzünü desəm, mənə belə böyük otaq lazım deyil axı. Ona görə də biz bir tərəfə əşyalarımızı, paltarlarımızı qoyarıq. O biri tərəfi isə rəngləyərik. Gələn ay isə atama deyərəm ki, bizə yeləncə edirək. Amara, sən nə desən onu eləyərik. Bu haqda fikirləş, mən indi gəlirəm. Cihandar, məsləhət görərdim vaxt itirməyək. Gəl, gəl buna baxaq. Mən axtarmışam, bir çox həkimlərlə danışmışam. Nə qədər həkim, təbiblə əlaqə saxlamışam. Bax budur, bilirəm, həkimlər adətən təbiblərə inanmırlar. Onlar alternativ tipdən istifadə edirlər. Həkimlər, təbiblər, çakralar var. İnsanların qəbul elədiyi bir neçə mərkəz var. Mən siyahı hazırlamışam. Biz onlarla danışarıq. Əminəm ki, nəsə bir yolunu tapacağıq, Cihandar. Hər yolunu tapacağıq. Buna bax, mən bütün şəhərləri yoxlamışam. Hamısını yoxlamışam, Cihandar. Neyinirsən? Heç birinin xeyri olmayacaq. Necə yəni xeyri olmayacaq, Cihandar? Heç olmasa bax. Mən hər şeyi yoxladım. Əlimdən gələn elədim. Həkimim də dünyadakı digər həkimlərlə, sonra loğmanlarla, digər mütəxəssislərlə danışıb. Məni sağalda biləcək bir həkim var. Onun da adı Jacob Shepherd-dir. Onunla və komandası ilə də söhbət eləmişik. O da deyib ki, heç bir ümid yeri yoxdur. Necə yəni ümid yoxdur, Cihandar? Niyə belə ümidsizliyə qapılmısan? Nə ümid, ümid salmısan? Ümid, nədir ümid? Hamısı boş şeydir. Sadəcə qulağa gələn xoş sözdür. Alnıma yazılan qismət budur. Bunu dəyişmək olmaz, Lovely. Bunu qəbul eləməliyəm. İstəyirəm sən də qəbul eləyəsən. Necə qəbul eləyəm? Sən qəbul eləməlisən. Həqiqət budur. Mən yaşamayacam, tezliklə öləcəm. Bütün bunların da xeyri yoxdur. Tanrı xatirinə, bunları gəl mənim xəstəliyim haqqında danışmayaq. Olacağa çarə yoxdur. Mən bu anlarımı əldən vermək istəmirəm, Lovely. Artıq mənim üçün hər şey məhv oldu. Bilmirəm nə qədər vaxtım qalıb, amma onu ailəmlə, qızlarımla xoşbəxtlik içində keçirmək istəyirəm. Sadəcə sizlə vaxt keçirmək istəyirəm. Nə olar, bir də bu haqda danışma, Lovely. Əgər günümüzü yaxşı keçirsək, gecə rahat yatacağıq. Elə deyil, mənim sonum bəllidir. İşdə mənə kömək elə. Mən heç bir təəssüf, heç bir məsləhət istəmirəm. Azad və qorxusuz yaşamaq istəyirəm. Vəssalam. Qalan ömrümü sənlə, qızlarımla xoşbəxt keçirmək istəyirəm. Bir də bu haqda danışmayacam. Elə sən də danışma. Əgər sən ya da başqası mənə bu haqda nəsə desə, heç kimə xəbər vermədən bu evdən çıxıb gedəcəm. Bir də mənim üzümü görməyəcəksiniz, Lovely. Axı, o niyə belə inatkarlıq eləyir? İstədiyini eləmək istəyir, mənə qulaq asmır. Pullarını yataqxananın adamlarını xərcləməyinə də heç nə demədim. Amma bir dəqiqə belə mənə qulaq asmadı. Mən nə qədər axtardım, o heç qulaq asmağa belə hazır deyil. Mən ona kömək eləmək istəyirəm. Özünə gəl, Lovely. O əzab çəkir, bilirəm.
O əzab çəkir, çox narahatdır, amma özünü belə aparmamalıdır. Mən evimizi qaytardım, qardaş. Qayıt, gəl. Anamla quncanı da götür, gəl. Bu kəladır, Cihandar. Düşünürəm, gələn il hamımız bir yerdə harasa məzuniyyətə gedək, bütün ailəmiz. Nə deyirsən? Gedərik. Mütləq gedərik, qardaş. Birlikdə səyahətə çıxarıq. Sadəcə qayıd evimizə. Dəstək yazıram. Cihandar, bilirsən ki, sayılı günlərin qalıb, tezliklə öləcəksən. Amma xoşbəxtliyini itirməməlisən. Atama necə deyim ki, biz Candınora getməliyik? Çandnora getməliyəm. Çandnora? Həmişə istəmişəm ki, səndən Çandnora səyahət eləyim. Bu mümkündür? Əgər bunu arzulamısansa, arzunu yerinə yetirəcəm. Amma əvvəlcə bir yerə getməliyik, vacib işim var. Serial İctimai Televiziyanın sifarişi ilə dublyaj olunub.